Üçüncü el elimizi verir, deyirler. Gəlinin gedin üçüncü başımızda qəlifə, kısımda güllə yarası, ayaqlar damarları kəsirlər, vırıb belimə. Yeriyə bilmiş tabletimizden getirmişim. Hiç qanunsuz bir ortalığı, baxanda yok. Gəlin elə bura gedir, çıxır damağımıza, nalış və şərbət olur. Qara kastımdan sifayet yerine gelin. Bakan yoktu. Vallahi bakan yoktu. Yazıb 50 milyar təyinirəm, ama 50 düşə düşürüm. Mən 10 il xidmətim özləri hər iki dövrə, həm sülh dövrə, həm müharibə dövrə mənə yararsınız, yazırlar. Özə deyirlər, sən 50 düşür. Üçüncü dəfədə mənim imkan var. Hər iki dövrə yararsan sən nətər mən. Deyirəm ki, qaytar xidməti yoxsan xəstəsən. Bundan dəfələrdir. Özünüzü təqdim edin. Zabbarlı bir natıq abası. Sosial müdafiə naziri Məmmədov Qurban Ərtağov, ikinci vətən müharibələrçisi. Bundan dəfələrdir mən bura gəldim. Haradasa göndərirlər adamı qabağına ki, get işi həll edəcəklər. Anar Bayramova'da dəfələrcə yanında olmuşuq. Hal-hazırda Cəlilabadda da gəldik. Orada da yanında olduk. Biz başqa bir şey istəmirik. Şans yaradın. Şans yaradın, şəxsən mən öz adımdan deyim. Şans yaradın Azərbaycan vətəndaşlığından. Köməklik göstərin mənə. Mən Azərbaycan vətəndaşlığından da artıq bezmişəm. Yəni, bugünkü gündə kimisə göndərirlər, qara kostyumlulardır, nə bilim kimlərdir. Haqq əlini tanıyan bizim də haqqımızı bilməlidir. Haqq əlini tanımırlar. Siz keçən çəkilişlərimizdə gəlmişdiniz ki, əlilliklə bağlı. Bəli. Sizə əlilliyin kəsilməsinə, ümumiyyətlə verilməməsinə bağlı səbəb nə göstərilir? Səbəb, bilirsən, boş şeylər danışır. Onların qoyduğu şeylərindən mən razılaşmıram. Bugünkü gündə cənab professor Fuad İsmailova bu qədər rəylərdir. Amma bunlar Fuad İsmailova deyirlər yalancıdır. Cənab prezident tərəfindən qoyulmuş insan deyil o. Sizə qoyulan diaqnozları? Mənə qoyulan diaqnoz F43.1, F62. Şəxsiyyəti tez-tez dəyişilməz. Dəfələrcə də yəni... Sənədə gəlir, götürür məni, hər iki dövrə yararsız yazırlar. Onların da bir söz nə istəyir? Rüşvət verəsən pulu, götürərlər, qoyarlar ciblərinə. Ondan sonra gedən mənim də onu xidməti mən özüm Qarabağ qazisi. Özünüzü təqdim edin. İkinci dəfədir, Rüzeyb Xəzər Səhəb Şox. İkinci dəfədir imtina gəlir. Baş yerində yox, əl işləmir, sağ tərəf qol, qız qız qəlbə. Hələ gəlləm imtina. Axırıncı dəfə öyünlərdə imtina verilər. Yazırlar ki, meyyarlar təsdiq eləmir. Diagnoz meyyarlarda yox. Bir dəqiqə gözləyin, bir dəqiqə gözləyin. İçeri davet edirlər. Görək içəridə nə deyirlər. İçəridə heçsinə yuban verir. Yox, yox, sözünüzü deyim qardaş. İçəri girə görə nə deyir? İçəri heçsinə girir qardaş. Baxır deyir, ekspertə deyir. Həb get vur əlilliyi təyinə. Getsən ora, ya orada adam başın beyin xarab edir. Orada bildir səfəyin birini 30 liriblar deyir. Mən də yatmışam da məştəqada, nə olsun. Və sən məştəqada yapsan, sən burada nə qəssin? Sən nə tərə etdiyinsən mənə bura rəhbəri? Dəfələrcə malik müəllim. Dəfələrcə mənə qəbul edir. Hansı bir iş mi həll edir? Sosial müdafiə nazirində işləyir. Hansı bir iş mi qəbul edir? Ancaq göndərirlər qabağa ki, gəlin bura. Siz həm də hərbiçi olmuşsunuz, 10 il. 10 il hərbiçi olmuşsunuz. Yəni Mahe'də müddətdən artıq hərbiçi olmuşam, tankist olmuşam. Cənab prezident tərəfindən də ordenlə tərtib olmuşam. 6 dənə medalım var. Ordu üzrə birinci yer nailiyyət edirəm. Müdafiə naziri Zakir Həsənov medalını təqdim edir. İkinci yer nailiyyət heç. 10 il xidmətləri axırda oldu. Siz olayı Cəbrail, Xocavənin dəsul görüşü, xidmətdə fərqlənməyə görə 3 dərəcəli, 4 tarifin düzgün alət edin. Sizə qoyulan diagnoz nədir? Mən diagnoz, o qədər diagnoz var, bilmək ki, nədir, yazılı olsun. Dicə deyək, sözünü desin ondan sonra. Sözünü desin sonra. Gel, oyunu məsələ sizə xəbər verir. Gel, sizə xəbər və intiram xəbər gəlir. İntina verir. İntina əlini diagnoz təyin edir. Deyək, Fatih İsmailov verdiyi qara yanarma. Hal-hazırda Cəlilabad rayonundan gəlmiş qazilərdir. Onlar 50 dərəcəsi almağa dağılana görə etiraz edirlər. İndi onları qəbula salırlar. Yəni, qazilər isə bildirirlər ki, dəfələrlə burada olublar, amma heç bir nəticəsi olmadı.